Saat Bey, ilk günlere hoş geldiniz. Hesap edirəm ki, icra başçılarının sonucu elə hadisəyə toxunuram. Bir də sonra rayon icra hakim ümumiyyətinin rəhbərinin otağındaca həbs edilməsi nə birinci həbsdir, nə də sonuncu həbsdir. Artıq sayca dördüncü icra başçısıdır ki, otağında, kabinetində həbs edilib və özü ilə yanaşı rayon rəhbərliyində təmsil olunan digər şəxslər saxlanılır. Mən düşünürəm ki, bu bir prosesdir. Bu proses davam edəcək. Bu prosesi başlanmasının səbəbi mən gördüklərimdən belə təhlillər aparıram ki, ölkədə konkret olaraq korrupsiyaya qarşı ciddi mübarizə dalğasının başlanmasıdır əsas meyar, əsas səbəb. Və hesab edirəm ki, hələ qarşıdakı dövrlərdə daha çox bu həbslərin sayı artacaqdır. Nəzərə alsaq ki, ikinci son mərhələni birləşdirsək, baş prokuror artıq 20 il idi ki, ölkə prokurorluq orqanlarına rəhbərlik edirdi və dünənlərin sizlərin də bildiyi kimi baş prokurorun fəaliyyət müddəti bitdiyindən yeni təqdimat verildi. Baş prokuror olmağa namizədlər çox idi. Şəhər prokurorunun baş prokuror olmaq ehtimalı var idi, baş prokuror müavininin baş prokuror təyin olunması var idi, yəni söhbət birinci müavin Usubov Rüstəmdən gedirdi. Amma prezidentin Milli Məclisə təqdim etdiyi namizəd Kamran Əliyev oldu. Hansı ki, uzun illər korrupsiyaya qarşı baş prokurorluq yanında baş mübarizə idarəsinin rəhbərliyi idi. Siz bununla bağlı bir statusa paylaşmışdınız ki, Məhz yeni baş prokurorun təqdimatının korrupsiyaya qarşı mübarizə idarəsinin rəisinin təqdim edilməsi də bir növ göstərir ki, ölkədə korrupsiyaya qarşı mübarizə bundan sonra da şiddətli davam edəcək. Orada hətta bir nüansı da toxunum. Həmin o mən paylaşıma etdikdə bir çox yoldaşlar sual verirlər ki, şərh bölümündə ki, məyər ölkədə başqa icra başçıları korrupsiyaya bulaşmayıbmı, məyər ölkədə elə sahə var mı korrupsiyaya bulaşmayıb. Mən onlara da orada dedim, daha çox böyük auditoriya üçün də burada da səsləndirirəm. Bilirsiniz, biz İlham Əliyevdən nə gözləyirik? Biz İlham Əliyevdən gözləyirik ki, icra başçıları, korrupsiyaya bulaşmış icra başçıları bir günün içində mi həbs etsin? 70-dən çox icra başçısı var. Onlardan ən azından 80% korrupsiyaya bulaşmır. İndi bir günün içində 50 icra başçısını həbs etmək mi olar? Təbii ki, yox. Bu inqilab deməkdir. Heç bir iqtidar da özü-özünün düşməni deyil, özü-özünün qənimi deyil. Şükür ki, hələ tədricən, mərhəli formada bu proses gedir. Mən düşünürəm ki, korrupsiyaya qarşı mübarizə təkcə icra hakimiyyətlərində deyil, məhkəmə sistemində də var. Bu korrupsiyaner məmurların həbsi eyni zamanda məhkəmə sistemində də davam edəcəkdir və digər sahələrdə də davam edəcəkdir. Bilirsiniz, bu gün Azərbaycan məhkəmələrində qərarlar hamısına şamil etmirəm, amma mütləq çoxunda pulla alınır, satılır. İnsanların taleyinə hansısa korrupsiyaner hakimlər qərar verir. Hesab edirəm ki, korrupsiyaya qarşı mübarizə məhkəmə sistemində də olmalıdır və olacaq. Və son olaraq, üzr istəyirəm Cavid bəy, və son olaraq demək istəyirəm ki, biz olanları düzgün dəyərləndirməliyik, siyasilər. Bu gün 100 gün ərzində 4 icra başçısı həbs edilib, ikisi töhmət alıbsa, böyük bir göstəricidir. Təsəvvür edin ki, bir il ərzində nələr ola bilər. Biz bu prosesdə sadəcə siyasi dəstəyimizi ifadə etməliyik ki, dövlət də, daha doğrusu hakimiyyət də bir stimul alsın bu prosesdən və korrupsiyaya qarşı mübarizəni şiddətləndirsin. Və ümid edirik ki, belə olacaq. İlk öncə demək istəyərdim ki, bu İlqar Məmmədovun uğuru deyil. Bu Azərbaycan hakimiyyətinin, Azərbaycan müxalifəti ilə apardığı Amma son illərdə belə bir Təbii, son illərdə yox, elə təkcə bu 2020-ci ilin fevral ayında başlamış
prosesdir. Fevralın sonları başlamış prosesdir. İqtidarla müxalifət rəsmiləri arasında, daha doğrusu iqtidar rəsmiləri ilə müxalifət rəhbərləri arasında fərdi qaydada ya kollektiv qaydada görüşlər keçirildi. Bu yeni bir dönəmin başlanğıcı idi. Bilirsiniz, Heydər Əliyev keçmiş prezident rəhmətli getdikdən sonra İlham Əliyev iqtidarında 17 illik İlham Əliyev iqtidarında belə bir təmaslar demək olar ki olmamışdı. İqtidarla müxalifət arasında yeni bir mərhələ başladı. Və İlqar Məmmədovun bəraət alması da bu mərhələnin gedişatının nəticəsidir. Hətta özü də müsahibəsində bunu söylədi. Söylədi ki, bu məhkəmənin, Ali Məhkəmənin verdiyi qərar Prezident Administrasiyasının rəsmisi ilə bizim 3 dəfə keçirdiyimiz görüşün əməli nəticəsidir. Yəni, iqtidar bir növ müxalifətə səmimiyyət nümayiş etdirdi ki, biz düşmənçilik mövqeyində olmayan, hakimiyyətlə deyil də, dövlətlə düşmənçilik yaparan siyasi qüvvələrdən fərqli olaraq hakimiyyətin yox, dövlətin və dövlət maraqlarının yanında olan siyasi qüvvələrlə əməkdaşlığa hazırıq və bunun əməli nəticəsi olaraq da İlqar Məmmədov hadisəsi baş verdi. Əli Kərimli məsələsinə gəldikdə, ilk növbədə əgər dedikləri doğrudursa, onu bir informasiya blokatasına alıblarsa, obyektivlik naminə məsələyə iki tərəfdən baxmaq istəyirəm Əli Kərimli olayında. Əgər həqiqət payı varsa, evində interneti kəsilibsə, bu bir mənalı qınanılası olaydır, qınanılası hadisədir. Amma ikinci burada bir məsələ çıxır ki, niyə Ağasif Şakiroğlu'nun internetini kəsmirlər? Niyə İlqar Məmmədovun internetini kəsmirlər? Niyə isə Qəmbərin Arif Hacılı'nın internetini kəsmirlər? Səbəb məlumdur. Bilənlər bilir, bilməyənlər də bilmir. Bilənlər üçün heç, bilməyənlər üçün xatırlatma etmək istəyirəm ki, bu hakimiyyət, bu rejim ona atanları bağışlamır. Konu budur, mövzu budur. Baxın, ən çox cəzalanan məmurlar kimlər olubdu? Dövlətə, hakimiyyətə pul atmış məmurlar. Ən sərt formada cəzalandırılır. Bura Ziyə Məmmədovu qatmaq olar, bura Eldar Mahmudovu qatmaq olar, bura keçmiş rabitə naziri Əl Abbasovu qatmaq olar və s. Tutaq ki, ən çox hərdən məni iddiam edirlər müəyyən səbəblərlə, müəyyən bahanələrlə. Ki, ay Prezident Administrasiyasının rəsmisi ilə görüşdü, ay Mədət Quliyevi təbrik elədi. Mən siyasətçiyəm, vizyon var, mənim gördüyüm baxış var, mənim gördüyüm üslub var. Mən öz siyasətimi aparıram. Mən də onlar kimi düşünsəydim, mən də fərqli olmazdım. Mən də onlarla eyni düşəncədə, daha olsa eyni partiyada olardım. Mənim siyasətim budur və mən bu siyasətimi nə xalqdan, nə mediyadan, nə cəmiyyətdən, nə də məni izləyən Facebook dostlarımdan izlətmirəm. Mən kimləsə görüşmüşəmsə, Prezident Administrasiyasında bunu mətbuata dərhal verirəm. Mədət Quliyevi gizli kimi evinə, evinin arxa qapısından girərək təbrik etməmişəm, publik təbrik etmişəm. Amma bu iddiamı irəli sürənlər kimlərdir? Yenə təkrar edirəm. Zaqulbada, Bilcəkdə, Prezident daçasına arxa qapıdan girən həmin o müxalifət liderinin tərəfdarları, təəssübkeşləri, əlaltılar və yaxud da Hacı Qalib vasitəsilə yenə təkrar edirəm. Cəlalevdən görüşmək yalvarışında bulunan həmin o Əli Kərimlinin ətrafıdır. İndi siz oyun qaydasını pozmuşsunuz. Siz, belə deyərdim, hakimiyyətin yaratdığı şərait əsasında 10 il, 15 il parlamentə deputat olmuşsunuzsa, kim satılırdı? Mən satılmışam, mən də olardım deputatda. Elə 2020-ci il parlament seçkilərində, əgər mən satılsaydım. Və özləri də deyirlər ki, hakimiyyətdə, məsələn, Elçin Qədirlində xüsus olaraq hədəf seçirlər son anlar ki, hakimiyyətlə razılaşmadan parlamentə düşmək mümkün deyil. Onda mən sual edirəm ki, Cəmil Əhsənli hakimiyyətdə kimdən razılaşıb deputat olmuşdu? Ya Əli Kərimli hakimiyyətdə kimdən zamanında anlaşıb deputat olmuşdu? Və dünən Əli Kərimlinin Pres Klub TV-yə verdiyi bir müsahibə ilə tanış oldum. Orada qəşəng fikirlər səsləndirir. Fikirlərindən biri budur ki, biz Azərbaycan Xalq Partiyası və Milli Şuur olaraq hakimiyyətə gəlməyi konstitusion yolla nəzərdə tuturuq. Seçki yolu ilə nəzərdə tuturuq. Bunlar gözəl ideyalardır, gözəl düşüncələrdir. Azərbaycanda mən elə bir siyasi partiya tanımıram ki, fərqli bir üslubda hakimiyyətə gəlmək istəsin. Amma burada onun səsləndirdiyi o fikirlərə alternativ suallar yaranır. Əgər sən hakimiyyətə
demokratik yolla, konstitusion yolla, seçki yolla gəlməyi önünə məqsəd qoymusansa, nədən 2015-ci il parlament seçkilərini boykot etdin? Nədən 2018 prezident seçkilərini boykot etdin? Nədən 2020-ci il parlament seçkilərini boykot etdin? Axı, sənin ana məqsədin hakimiyyətə seçki yolla gəlməkdir. Seçkidə də iştirak etmirsən. Və deyirsən ki, biz dinc, konstitusion və seçki yolla hakimiyyətə gələcəyik. Biz qeyri zorakçılığın, qeyri başqa üsulların əleyhinəyik. Tamam da, sən hansı seçkidə iştirak etdin? Yəni, mən 2019 bələdiyyə seçkilərini demədim. Sən 4 seçki davamlı olaraq seçkini boykot etmirsən. Aha, orada fikir ortalığa atırlar ki, biz mövcud şərtlərlə seçkilərə getməyi doğru hesab etmirik. Bunun üçün mütləqdir ki, seçki məcəlləsi dəyişdirilsin. Tamamlandı. İkinci mən sual verirəm. 2010-cu ildə, 2010-cu ilin parlament seçkilərində, 2013-cü ilin prezident seçkilərində eyni seçki məcəlləsi ilə seçkiyə gedən kim idi? Əgər bu seçki məcəlləsi ilə hakimiyyəti dəyişmək mümkün deyildisə, onda 2010-cu ildə, 2013-cü ildə seçkilərə 2010 parlament, 2013 prezident seçkilərində gedib də xalqı niyə yalladırdı? Demək ki, sən bilərəkdən getmirsən də, məğlub olacağı bilə-bilə getmirsən. Nə məqsədə getmirsən? Alternativ olmaq üçünmü getmirsən? Yəni, Əli bəyin şəxsiyyətinə hörmətim var, amma səsləndirdiyi fikirlərdə paradoks var. Bir-birini tamamlamamaq var, natamamlıq var. Yəni, bir siyasətçi həm onu deyir, həm beli, bilirsiniz, əməli ilə dedikləri uyğun gəlməmək, bunu indi bəlkə də çox adam görmür, xalq siyasi proseslərdən uzaqdır, kifayə qədər yaxşı dəyərləndirə bilmir, amma biz bu siyasi prosesin içindəyik, dəyərləndirmə aparırıq, özümüz-özümüzdə analiz aparırıq və görürük ki, yox, deyilənlər paradoksdur, deyilənlər bir-birinə daban-dabana ziddir. Qeyri səmimilik var ortalıqda. Və ən axırıncı frazanı da bir deyim, icazənizlə, bildirir ki, biz diyalogdan imtina etməmişik hakimiyyətlə. Biz 4 məsələ qoymuşuq ki, sərbəst toplaşmaq azadlığı, biz məsələ qoymuşuq seçki məcəlləsinin dəyişdirilməsi, biz məsələ qoymuşuq siyasi məhbusların azad olması, biz məsələ qoymuşuq Qarabağ və təhlükəsizlik məsələsi. Tamam da bunu telefonda niyə qoyursan? Zatən mən əminəm ki, iki mən daxil, digər siyasi partiyaları çağırırında heçəsə şərt qoyulmayıb ki, biz bu mövzularda mütləq danışmalıyıq iqtidar tərəfindən. Deyilib ki, gəlin danışaq ölkədəki problemlər. Mən də görüşdə, digərlərini dəqiq deyən mənəm, mən görüşdə təhbətək olmuşam, mən də görüşdə oxşar problemləri səsləndirmişəm. Siyasi məhbus problemi səsləndirmişəm, sərbəst toplaşmaq hüququnun daha da yumuşaldılması təklifini vermişəm, indiki şərtlərlə toplaşmağın biraz qeyri çətin, daha doğrusu qeyri mümkün olduğunu bildirmişəm. Daha sonra siyasi partiyalar arasında diyaloq, media nümayəndələrinin gözü qarşısında açıq keçirilməsini təşkil etmişəm. Qarabağ məsələsindən bağlı aramızda müzakirələr olub, indiki vəziyyət, qarşıdakı perspektivlər mövzusunda seçki məcəlləsinin dəyişdirilməsini və proporsional seçki sisteminin bərpasını danışmışıq. Mənə administrasiya rəsmisi hər hansı bir məsələnin bunu danışmayaq da deyə kənara qoyaq, bunu sonra danışaraq deməyib. Getmişəm, ürəyim istədiyim mövzulara toxunmuşam, 2 saat, təxminən saat yarım mən bu qoyduğum məsələlər ətrafında fikir səsləndirmişəm, bu da səbirlə, təmkinlə dinləyib və mənim səsləndirdiyim fikirlərə təxminən 1 saat o münasibət bildirib, yerdə qalan bir saatda polemika əsasında keçirdi. Diyaloq formatından polemikaya keçir. Və onun nəticəsidir ki, Əfqan muxtarlığı azad oldu. Onun nəticəsidir ki, Müsəlman Birliyi Hərəkatının sədr müavini azad oldu. Onun nəticəsidir ki, İlqar Məmmədov haqq etdiyi bəraətini aldı. Rəsul Cəfərov haqq etdiyi bəraətini aldı. İndi qarşıda Tofiq Yavrunun da alma ihtimalı var. Bunlar hamısı da danışıq predmetidir. Müzakirə mövzusudur. Biz əgər iqtidar müxalifət münasibətlərini yumuşatmaq, düşmənçilik səviyyəsindən, siyasi rəqiblik səviyyəsindən gətirmək istəyiriksə, mütləq şəkildə diyaloq aparmalıyıq.